Bastın gel buna gittim Mehmet Meryem'e. Mehmet Meryem dedi kulunu ver topuklayayım yoksa vermeyeyim. Bu toz rayımı gelsin Mehmet. Topuğu alıp özü yıkar. Bir adını alıp, onun onun adını alıp, kovmasını alıp, onun onun adını alıp, yıkar topukları. Kanalımıza müraciət edən Tovuz rayon sakini Məqsəd Abbasov deyir ki, o uzun illərdir ki, kirayələrdə bir oğlu ilə qalır. O, ölkə başçısı İlham Əliyevə, vitse prezident Mehriban Əliyevəyə və millət vəkili Qənirə Paşayevəyə məktub ünvanladıqdan sonra məktuba cavab olaraq ona torpaq verilməsi deyilib. Daha sonra bələdiyyənin sədri İlham müəllim ona sabah torpaq veriləcəyini desə də, o torpaqla təmin edilməyib. Şikayetçi məsələ ilə bağlı icra başçısı Məhəmməd müəllimə müraciət etdikdə isə icra başçısının ona cavabı pulunu ver, torpağını al olub. Şikayetçi onun torpaqla təmin edilməsini aidiyyəti qurumlardan xahiş edir. Kanal 13 olaraq qarşı tərəfinlə mövqeyini işıqlandırmağa hazırıq. Mənim adım Məqsəd Abbasov, Məqsəd Tovuz rayonu Qoyra şəhərində. 14 ildir mən kirayədəyəm. Bir oğlum var. Xahiş edirəm cənab prezidentdən. Qəhrə xanımla xaç edirəm ki, ona torpaq verirsin. Onunla torpaq verirdilər qoyların başından. Bələdiyyəmə dedi ki, İlham müəllim. Sabah gəl, gidib ölçüm verim. Mirbə xanıma da yazmışdır. Cənab prezidentə də Qəhrə xanıma da. Hamısını yazmışdır. Oradan cavab gəldi ki, Papaz Məqsədə torpaq verirsin. Qoyardan məndən ara istədir, ara təkib etdirdim. Mən də getdim təsəvvidindən çıxartdırdım, ara təkib paketin arasını qoydum da yolladım yuxarı. Oradan cavab gəldi ki, torpaq verirsin, torpaq. İlham müəllim, bana dedi ki, sabah gəl, ölçüm verin. Qoyların başında, belədən fondunda. Mən də sabah getdim təsəvvidindən. İlham müəllim rüşvət alıb, pul, matik müəllimi. Elə dedi, işləyir o da. Əl altından onun adına çöldü. Mənə indi bilmirəm, saxta sənət göstərdilər. Nə idi? Dedilər ki, bu damın, bu məhlənin sənəti var. Əgər var idisə də, bələdiyyə nimar qabaqdadan deyirdi ki, gəl ölçüm verim sabah. Sabah da gedirəm, deyib, sənəti var topu. Bələdiyyə bilmirdir, amma onun sənəti oldu, olmadı. Zəft edibdir, patçın qəbuluna getdi Məhəmməd müəllimə. Məhəmməd müəllim dedi, pulunu ver, torpaq verin, yoxsa verməyəm. Bu toz rayonu gəlsin mənimdir. Torpağı alıb özü yığarım. Bütün hər yeri alıbdır. Hamın torpağını ucuz qiymətini alıb, yığıb özünü. Öz adını almayıb, onun onun adını alıb. Qorumatını alıb, onun onun adını alıb, yığıb torpaqları. İnamınız yoxsa da gəlin hamısını göstərin, bir sübut edin. Xaç edirəm, hakim məhtarı edin. Olar, xaç edirəm. Bir sot torpağım yoxdur. Araşdırın, nümayəndə yolluyun oradan buraya, Bakıdan buraya. Gəlsin Abbasov məqsədin adına bir sot torpaq tapsalar. Nə desin, nə deyiləsə deyiləsin, mən razıyam. Mənim bir sot torpağım yoxdur. 14 ildir kirələr deyil. Music